Hər kəsə salam podiumdan. Yeni kolleksiyamızla qarşınızdayıq. Dəstlər gəlib yeni. Kətan materialdan gözəl dəstlərimiz var. Baxın, belə bir əla dəstimiz var xanımlar. Enli şal var, böyük ölçü, 50-50 ölçülərdə. Və üzərində də baxın, belə bir kətandan setka formasında nəfəs alan. Bax, bütün yayı nəfəs alan gözəl belə bir nakitqalı, maykalı, şalvarlı, üçlü dəst. 50-52, 54, 56, 58 ölçülərdədir xanımlar. Böyük kilolu ölçülər, böyük ölçülü xanımlar. Baxın, sizin üçün növbəti bir gözəl dəst təqdim etdim. Bu da kətan və orqanzadan hazırlanmış gözəl bir dəstimizdir. İstəyirsiniz bir daha təqdim edim. Qolunu sizə, baxın, belə bir formada fərqli qollar. Yaxa, belə bir üslubu, çox aristokrat, çox gözəl bir dəst əslində. Daha sonra yenə də eyni bu dəstlərdən heç də geri qalmayan, hətta deyərdim bir-birindən gözəl olan, baxın, növbəti bir dəsti sizin üçün çəkirəm. Orqanza materialdan, ipək saplar, baxın, belə bir saplardan qaroxlar. Gözəl bir dəsti, troika üçlü şəkildə ziyafət üçün nəzərdə tutulub. Banket, yubiley, ad gününə rahatçılıqla istifadə edə bilərsiniz. Nakitka da orqanzadan, şalvardı və kofta. Şalvar da klasik, elegant, belə bir enli, bel rezinli, rahat şalvardır. Gözəl dəstimiz 42 ölçüdən 52-54 ölçüyə qədərdir. Növbəti modelimiz biraz orta yaş xanımlarımız üçündür. Xanım xatın analar, nənələr. Bax, sizlər üçün belə bir gözəl nakitqalı kübar xanımlarımız üçün. Bax, belə bir duboyka üstü və şalvarı, üçlü şəkildə dəsti. Bu dəstimizi də siz istənilən bir ziyafətə, banketə, yubileyə rahatçılıqla istifadə edə bilərsiniz. Aksesuarı da üzərindədir. Gördüyünüz kimi, baxın, belə bir gözəl dəstimiz var. Elegant xanım xatın podium xanımlarının hər zaman bilirsiniz ki, seçimi yalnız bizdədir. Hamınızı bizə dəvət edirik.